Değerli dostlar, hoş gördük sizleri. Bugün çok təcili formada. Görünen bütün eşyaları ile birlikte iki otaklı kupçalı bir mənzili satışa çıxardırım. Hal-hazırda çekilişe qonaq otağından başlamışam. Bugünkü gündə bu mənzildə yaşamaq için her hansısa bir maddi vəsait sərf etməyə ehtiyac yoxdur. Gəlin ilk öncə bu mənzilin proyekti ilə tanış olaq, ətraflı söhbəti nədən getdiyini bilək. Qarşıda gördüyünüz bu qapı əsas giriş qapısıdır mənzilə daxil olmaq üçün. Əsas qapıdan mənzilə daxil olduqda bizi dəhliz qarşılayır, orijinal iki otaqlı bir mənzildir. Bütün otaqlar dəhlizə açılır. Gəlin vaxt itirmədən sağdan davam eləyək bir-bir tanış olmağa. Demek şehir mərkəzi ərazisində yerləşir. Kompleks haqqında uzun-uzadı danışmağa ehtiyacı yoxdur. Kristal Apşeron yaşayış kompleksini bilənlər bilir. Sakinlərin rahatlığı üçün bütün şəraitlə təmin olunub. Özünə məxsus parkı, yeraltı parking, ictimai yaşı obyektləri, hər cürə şərait yaradılıb. Gəlin davam eləyək sağdan bir-bir tanış olmağa. Burada evin mətbəx hissəsidir. Mətbəxdən eyvana çıxış da var. Evdən yalnız elektronik eşyalar xaric, qalan bütün eşyalar satılarkən qalacaq. Elektronik eşyalar xaric. Eyvan hissəsi də hal-hazırda tanış oluruq. Dəyərli dostlar, siz də mülklərinizin, evlərinizin alışında satışında bizimlə əlaqə saxlayın. Biz sizə zəmanət veririk ki, işləriniz qısa müddət ərzində problemsiz şəkildə həll olunacaq. Biz işimizə sevgi ilə yanaşırıq. Sevgi ilə yanaşılan hər bir iş daha məhsuldar olur. Ona görə də təcrübəli realtorlarımızla əlaqə saxlayın, əmlak işlərində sizlərə daha yaxından köməkli göstərsinlər. Qiymət 85.500 manat, tam əşyalı Kristal Apşeron yaşayış kompleksində 9 mərtəbəli lifli bina, mərtəbə 4-cü mərtəbə. Kupça hazır əldə. Ev bundan ibarətdir. Ətraflı əlaqə saxlayın, qiymət 85.500 manat. Sağ olun.